Salam. Bugün sizinle növbəti testlerimize bakacağız. Burada ise metinler üzerinde ve artıq sözü göstermek üzerinde çalışacağız. Gəlin ilk sualımızdan başlayalım. Укажите логически верный вариант. Məntiqi olarak düzgün variantı seçin. Burada cümle verilir sizə. Gördüyünüz kimi qara cümlə. Ona uyğun olarak aşağıdan bir cevap seçirsiniz. Eğer sualda deyilirsə ki, verni seçin, doğrunu tapırsınız. Bəzən isə bu cür verilə bilir, ni verni, yanlışı tapırsınız. Birincisində doğrunu tapmalıyıq. Biblioteka открывается после полудня. Kitabxana günün yarısından sonra açılacaq. A variantında yazılıb ki, onlar bugün bibliotekaya, kitabxanaya saat 3-ə gedə bilməzlər. Yanlış variantdır. B variantında biz ora gedə bilərik, abeddən, nahardan sonra kitabları götürə bilərik. Düzgün cevap təbii ki, B variantıdır. C variantında o kitabxanaya səhər gedə bilər, yanlışdır. D variantında o bugün, yəni o qadın bugün izahlı lüğəti saat 5-də axşam götürə bilməz. Siz bugün, Y variantı, siz bugün oxu zalına saat 9-da gedə bilərsiniz. Səhər saat 9-da gedə bilərsiniz, yanlış variantdır. İkinci sualımıza baxaq, məntiqi ardıcılığı göstərin. Yox, məntiqi olaraq yanlış variantı göstərin, yanlışı göstərməli. Ya variantı da deyilir ki, yaxşı təhsil sizə işinizdə heç bir köməyə yetirə bilməz. Təbii ki, bu yanlış cavabdır. Bu variantında ictimai yerlərdə özünə aparma qaydalarını pozmaq olmaz, doğrudur. C variantında ətraf mühiti qorumaq hər bir vətəndaşın borcudur, doğrudur. D variantında xarici dil biliyi bizə digər xalqların mədəniyyətini öyrənməyə yardım edir, doğrudur. Və Y variantında sistematik olaraq idmanla məşğul olmaq sağlamlığımızı qoruyur. Burada doğru variantdır. Üçüncü sual, укажите верный вариант, düzgün variantı seçməliyik. Презентация нового проекта состоится в 10 часов утра. Yeni layihənin prezentasiyası səhər saat 10-da baş tutacaq. Deməli, səhər saat 10-da baş tutacaq. Burada ən çox saatı günə fikir verməliyik. Siz gedəcəksiniz bugünkü prezentasiyaya axşam. Amma burada yazılır ki, 10 часов утра səhər saat 10-da deyilir. Ona görə A variantı yanlışdır. Он пойдет на презентацию нового проекта вечером. О, yeni layihənin prezentasiyasına akşam gedəcək. Ama bize səhər lazımdır. S-də deyir ki, onlar gedəcək prezentasiyaya gündüz, bize akşam lazımdır. D variantı, o gedəcək prezentasiyaya, yeni layihənin prezentasiyasına abeddən sonra. Bu da yanlışdır. Y variantı, mən prezentasiyaya səhər saatlarında gedəcəm. Düzgün cavabımız olacaq. Y variantı. Dördüncü sual, укажите нарушающий логический смысл предложения. Məntiqi ardıcılığı pozan mətni cümləni tapmalıyıq. Hərdən insanlar dəniz kənarında dincəlirlər. Doğru variantdır. B variant. Hər kəs lazımdır ki, öz sağlamlığını qorusun. Doğrudur. C variantı. Hər zaman düzgün qayda riayət etmək lazımdır. Günün düzgün rejimini riayət etmək lazımdır. Doğrudur. D variantı. Yol hərəkət qaydalarını hər kəs riayət etməməlidir. Təbii ki, yanlış variant. D variantıdır. Y variantında həmişə böyüklərə hörmətlə yanaşmaq lazımdır. 5-ci sualımız. Düzgün cavabı tapın. Ana пойдёт летом в Астару? O, xanım, yəni ana qadın cinsindədir. O, gedəcəkmi Astaraya yayda? Düzgün variantımız təbii ki, olacaq. A variantı təbii ki, o xanım ora yayda gedəcək. B variantında xeyr, o ora yayda gedə bilməyəcək, yazda gedəcək yazılıb. D, C variantında o artıq, yəni kişi cinsində verildiyi üçün təbii ki, yanlışdır, səni götürmürük. D variantında yəqin ki, o ora yayda gedəcək, hətta onlar yazılıb, yanlış götürürük. Və Y variantı, xeyr, mən ora yayda gedə bilməyəcəm. Burada isə mən deyilib, halbuki qadından soruşulurdu. 6-cı sual. Укажите верный ответ на вопрос. Sualı düzgün cavab verməliyik. Sən sabah gedəcəksən stadiona. Bəli, mən sabah stadiona gedəcəm. Düzgün cavabımız olacaq B variantı. A variantında, xeyr, mən o birisi gün stadiona gedə bilməyəcəm. O birisi gün yanlış verilib söz. Əlbəttə, siz gedəcəksiniz stadiona sabah. Burada da yanlışdır. Bəli, o kişi cinsində olan şəxs stadionda sürəli gün olub. Yanlışdır. Xeyr, mən stadiona sabah gedəcəm. Y variantı da yanlışdır, təbii ki. 7-ci sualımızla devam edelim. Düzgün cevabı gösterir.
Вы поедете во время зимних каникул в Тбилиси. Siz demeli Tbilisi şəhərinə qış tətil zamanı gedəcəksinizmi? Düzgün cavab birbaşa Y variant olacaq. Təbii ki, biz ora gedəcəyik qış tətili zamanı. Düzgün cavab olacaq Y variantı. Burada kanikul. A variantını götürmürük, çünki yazılır ki, əlbəttə biz ora payıza gedəcəyik. B variantında biz ora gedə bilməyəcəyik yazda deyilir. S variantında biz artık bu şehirde kışta olmuşuq deyilir. D variantında hayır, siz gideceksiniz Tbilisi'ye kış tatilinde. 8. sualımız, ukajı TV'nin atfet ne yapar? Sualın düzgün cevabını tapmalıyıq. Siz gideceksiniz mi bazar günü sirke? A variantında değil, tabii ki biz oraya gideceğiz bazar günü. En düzgün variant A variantı olacak. B variantında deyilir ki, biz sabah gedə bilməyəcəyik. Sabah bilinmir ki, bazar günüdür ya yox. Ona görə sabah söz olduğu üçün B variantını götürmürük. S variantında onlar artıq sirkdə olublar. Burada ani yazıldığı üçün götürmürük. D variantında ana yazılıb, ona görə götürmürük. Dərhal gördünüz ki, əvəzliklər uyğun gəlmir. Misteminyalar variantı çıxın. Y variantında sən deyir. Əlbəttə deyir, sən gedəcəksən sirkə bazar günü. Halbuki burada soruşulur ki, siz gedəcəksinizmi? Cavab mən olmalıydı. 9-cu sualımız, düzgün cavabı tapın sualın. Vy paydiyoti posli zavtra na pervi konsert etva operna pevtsa. Siz o birisi gün bu opera müğənninin ifaçısının konsertinə gedəcəksinizmi? Tak, sualımızın cavabı olacaq A variantı. Yox, A variantında zavtra sabah yazılıb, ona görə düzgün götürmürük. B variantında xeyir, mən gedə bilməyəcəm bu konsertə yazılıb, sabah yenə düzgün götürmürük. D variantı, bəli, mən gedə bilmədim dünən konsertə, dünəndən söhbət getmir. D variantı, əlbəttə mən gedəcəm o birisi gün bu konsertə, düzgün variantımız D olacaq. Y variantında isə mən olmuşam konsertə. O istirahi gün yazıldığı üçün Y variantını götürmürük. 10-cu suala baxırıq. Düzgün cevabı göstərin. Siz gedəcəksiniz bugün axşam caz konsertinə, yeni konsert zalında baş tutan caz konsertinə. Burada ən çox nəyə fikir veririk? Əvəzliyə və zərfə. Axşam deyilir və sizdən soruşulur. Xeyr, mən gedəcəm bu konsertə bugün axşam. Burada deyir, xeyir, mən bugün axşam bu konsertə gedəcəm. Sualın heç əlaqəsi yoxdur. A-nı götürmürük. B variantı. Təbii ki, əlbəttə mən konsertə sabah axşam gedəcəm. Amma bugün axşamdan söhbət gedir. C variantında. Əlbəttə mən gedəcəm konsertə bugün axşam. Düzgün variantımız olacaq. C variantı. D variantında isə mən konsertə gedəcəm. O birisi gün yazılıb. Düzgün deyil. D variantında isə mən dün axşam konsertdə olmuşam. 11-ci sualımız. Kajeti verin, ətretin vapros. Düzgün cavabı tapmalıyıq. Ana, yəni qadın, xeylağı. Ana xadila, o birisi gün pozavçera, na vıstavku fransızko fotografa. O, fransız fotografa sərgisindən o birisi gün üsrəgi gün gedib mi? S variantı doğrudur. Bəli, orada israrlı gün olub. Təbii ki, düzgün variant S variantıdır. A variantında 10 olduğu üçün səhv kimi götürürük. B variantında yazılıb ki, əlbəttə dünən o xanım ora gedib. Bu yanlışdır. D variantında yenə ana bulanmasıdır ki, da fikirə yazılıb, dünən yazıldığı üçün götürmürük. E variantında da niyet, ana xadila na eto vıstavku pozavçera. Xeyr, o bu sərgi, o birisi sırayı gün gedib yazılıb. Burada isə inkar edilir. Sonra cevap sərgidən gedir. Ona görə bu sualı götürə bilmərik. 12-ci sualımız. Ты пойдешь завтра на премьеру фильма азербайджанского режиссера? Азербайджан режиссерын filminin premyerasına gideceksiniz mi? Düzgün variantı seçməliyik. Burada variantında deyilir ki, təbii ki, mən bu filmin premyerasına sabah gedəcəm. Düzgün variant A variantıdır. B variantında dostlarımla dünən getmişəm deyilir. Yanlışdır. S variantında saniye. Aha, S variantında isə sabah getmişəm deyilir. D variantında isə İsrail gün deyilir. Düzgün kimi götürmürük. Y variantında isə mən artıq olmuşam. İsrail gün bu premyerada. 13-cü sualımızdan başlayaq.
Ты пойдешь завтра на фестиваль народного искусства. Сен саба гедерейсен, халк инцесан фестивалина. Чавап олачак ки, бәли, да, я завтра, бәли, мен саба гедерем. İnce Halk İnce Sanat Festivali'na. A variantında poslizavtora sözünə görə götürmürük. B variantında xeyr mən dünən gedə bilmədim deyilir götürmürük. D variantında bugün deyilir götürmürük. Y variantında isə sabah niyet. Xeyr mən sabah bu festivala gedəcəm deyilir. Xeyr mən sabah bu festivala gedəcəm. Burada hansı bir başqa sual inkar edilir və bu yuxarıdakı sual təsdiqləndiyi üçün bu variantı götürmürük. 14-cü sual Kajeti Vernatet Napros. Düzgün cavabı göstərməliyik. Bu poetici posti zavta na plaj. Siz o birisi gün çimeliyə gedəcəksiniz mi? Burada o birisi gün verilir və siz. Bəli, biz ora gedəcəyik sabah. A variantı yanlışdır. B. Xeyr, biz gedə bilməyəcəyik sabah. Yenə sabah olduğu üçün yanlışdır. Bəli, biz gedəcəyik o birisi gün çimərliyə. S variantı doğru variantdır. D. Də, xeyr, biz ora gedə bilməyəcəyik o birisi gün. Yanlışdır. Çünki burada niyə görə yanlışdır? Burada bir cümlə inkar edilir, daha sonra təsdiqlənir çimərliyə getmək söhbəti. Y variantında da bəli, biz orada olmuşuq israrlı gün. Təbii ki, bu da yanlışdır. 15-ci sualımız. Hansı cərgədə artıq sözlər var? Artıq sözləri dərkən, yəni eyni cinsdən olmayan, eyni bir qrupa aid olmayan sözləri çıxırıq burada. Birinci cümləmizdə nariyeçiyə zərb, prilog, qoşma, qlaqol, feil, hamısı nitq səsidir. Götürmürük bu variantı. Daha sonra iki də yaz, payız, günəş. İki, yanlışdır. Çünki yaz, payız, fəsildir, günəş isə planet. Üç də fevral, vetir, aprel. Fevral, aprel ayların adıdır. Vetir, küləkdir. Təbiət hadisəsidir. Ona görə üçüncü cərgəmiz də yanlışdır. 4. Qızıl gül, yasəmən, zambaq. Bunlar güllərdir, götürmürük. 5-də kəsmik, xama, yağ. Bunlar da ərzaqlar olduğu üçün 5-ci variantını götürmürük. 16-cı sualımız. Hansı cərgələrdə artıq sözlər var? Bir də deyilir ki, ariol. Deməli, qartal, sərçə, qağayı. Burada quşların adıdır, götürmürük. 2-ci də. Həftənin 2-ci günü, 5-ci günü, şənbə günü. Yəni, çərşənbə axşamı, cümə və şənbə həftə günləri idi. Götürmürük. 3-dən. Zambaq, şam ağacı, agarod, bostan deməkdir. Burada ardıcılıq pozulur. Burada ardıcılıq pozulduğu üçün 3-ü götürürük yanlış kimi. 4-də. Gündəlik, qələm qabı, ev. Ev artıqdır. 5-də isə sifət. Feil, qoşma, nitqisələr götürmürük yanlış. 17-ci sual, hansı cərgədə artıq söz var? Birində ayı, canavar, tülkü, heyvanlardır, eyni türdəndir. Qırmızı, iki də qırmızı, sarı, rəngarəng. Rəngarəng sözünə görə artıqdır, götürmürük. 3-də boşqab, fincan, nəlbəki eynidir. 4-də yanvar, iyun, oktyabr ayların adıdır. 5-də isə salavey, bülbül, qarğa və heyvan, jibotlu heyvan deməkdir. Bu da artıqdır. 18-ci sual, qajeti nişni slava. Burada bu cür tiplərdə tapmaq üçün neyinirik? Bu variantların arasından artıqını götürürük. Dizayner, bildiyimiz dizayner. DTL, fəaliyyət göstərən şəxs. 2. Proqramist, bildiyimiz proqramist. Arxitektor, memar, slesar, dülgər. 6-da satronik, əməkdaş. Deməli, bizdə yanlış variantlar 2 və 6-dır. Artıqdır. Onlara o cür sırada artıq deyilərkən həmişə yadınızda saxlayın ki, azlığı götürürük, az olanı. 19-cu sualımız. Hansı cərgədə artıq söz var? Hansı variantda? A variantında tələbə oğlan, məktəbli qız və yoldaş. A variantı təbii ki, yanlışdır. B variantında gül, ağac, kol, bitkidən söhbət gedir. S variantında dərslik, dəftər, gündəlik. D variantında kəsmik, xama, pendir. Y variantında bazar ertəsi, çərşənbə və cümə axşamı. Həftə günləridir, götürmürük. 20-ci sual, artıq sözü göstərin. Çislitilni say, suşestivitilni isim, predlajeni cümlə, prelogatilni sifət, misteymini əvəzlik. Təbii ki, burada artıq predlajeni cümlə olacaq. Çünki digər variantlarda nitqisələridir. Yalnız cümlə deməkdir. Devam edək 20-ci sualımızla artıq sözü göstərin. Burada artıq necə olacaq? Baxın,
Persik şaftalı deməkdir. Dul, palıd ağacı, yabloni, alma ağacı, yel, şam ağacı, sasna da şam ağacının bir növüdür. Burada gördüyünüz kimi B'dən Y'ye qədər ağacların adlarıdır. Sadəcə A variantındakı bizdə meyvədir. Yanlış variant A olacaq. 22-ci sual. Hansı cərgədə artıq sözümüz var? 22-ci sualımızda A'ya baxaq. Dəniz, okean, çay. Su əraziləridir, yanlış yoxdur. B-də daroqa yol, şosse asfalt yolu, tropinka torpaq yol variant yanlış deyil. C-də lisey, məktəb, gimnaziya eynidir. D variantında təyyarə, helikopter və liman. Liman burada artıqdır, ona görə D variantını götürürük. Mart, avqust, noyabr ayların adıdır. 23-cü sual. Kajet ilişni slova. Yine artıq sözü götürürük. Astronomiya fendi elimdi. Biologiya biologi elmidi. Kimya kimya. Fizikada derste elimdi. Ama laboratoriya bildiğimiz analiz aparılan bir ərazi yer. Laboratoriya kapalı yerde ona göre fendin adı değil. Y variantını yanlış kimi götürürük. 24. sual. В каком ряду нет лишнего слова? Burada ise əksinə hansı cərgədə artıq söz yoxdur götürəcəyik. A variantına baxaq. Arxitektor, memar, stroyka, tikinti, ulica, küçə. Artıq variantımız var. A, ulica artıqdır. B-də səhnə, akademi, artist. Burada iki dənə cansız əşya var. Artist canlıdır. Artıqdır. C variantında yağıda gilə meyvə, zeylin, göyərti, persik şaftalı, göyərti olduğu üçün artıqdır. D variantında svet ışıq, sonsu güneş, svet isə rəng deməkdir. Ümumiyyətlə, üç söz də bir-birindən tamamilə fərqlənir. E variantında incəsənət, jivopis, rəssamlıq, skulptor, heykəltaraş, teatr, teatrdır. Yəni, teatr burada veriləndə bizdə teatrın mənası bina kimi deyil. Teatr ümumiyyətlə incəsənət növünün adı da deyilir burada. Ona görə düzgün cavab E variantı kimi götürəcəyik sizinlə. 25-ci sualımız, ukazatel lişni slova artıq sözü göstərməliyik. Bu cür variantlarda arasından götürəcəyik sözləri. Xleb, çörək, ris, düyü, şkaf, dolab, muka, un, pasuda, qab, qacaq və daha sonra pasudan da götürək artıq kimi. Şkafı demişdik, burada artıqdır. 6-cı sözü isə masla yağ deməkdir. Bu qədər. Deməli, burada artıq oldu 3-nə 5-ci sözlərimiz. Bu qədər əziz tələbələr. Bu sualların izahı ilə bu qədər. Növbəti testdə görüşənə qədər uğurlar.